Müzəffər Azərbaycan ordusu Füzulinin Qobu Dilağarda, Yalpir Əhmədli, Yuxarı Yağlıvənd Dilağarda, Seyid Mahmudlu, Ələskərli, Xocalının Dəmirçilər, Çanaqçı, Mədətkənd, Sığnaq, Xocavəndin Susanlıq, Domi, Tuğ, Akaku, Azıq, Cəbrayılın Hüseynallar, Söyüdlü, Aşağı Sirik, Qubadlının Yuxarı Mollu, Aşağı Mollu, Xocik, Zəngilanın Keçikli, Ördəkli kəndlərini işğaldan azad etmişdir. Eşq olsun Azərbaycan ordusuna. Qarabağ Azərbaycandır. Publikazın xəbərinə görə bunu Prezident İlham Əliyev özünün rəsmi Twitter hesabında yazıb.